Lənkəranda çaydan kim idi tapılıb. Meyit iyulun 18-də axşam saatlarında rayonun Belədi kəndi ərazisində aşkarlanıb. Araşdırmalarla məlum olub ki, çayda tapılan kim idi Lənkəran sakini 48 yaşlı Elşad Pənayevdi. O, iyulun 14-də balıq tutmaq üçün qurduğu torları yığmağa görə çaya gedib, həmin gündən onun barəsində heç bir xəbər olmayıb. Yaxınları Elşad Pənayevin itməsi barədə aidiyyatı qurumlara məlumat veriblər və axtarışlar başlayıb. Ayın 14-ü ailəsi tərəfindən mənə zəng vurulub, soruşulub ki, Elşadı görməmsən, demiş ki, yox. Dedilər evdən torla çıxıb, ventir gedib çayda qurmağa. Mən dedim ki, onu fövqəladəyə xəbər etmək lazımdır. 2 gün ərzində mənlə bərabər iştirak eləyiblər, axtarıblar. Əmim də zəng elədi, mənə kipar, biz bəs çay qırağında bir meyid var, suyun içində arvadlar yığışıb ora. Mən də getdim ora, oğlun götürdüm, ailəsini götürdüm, getdim. Gördük, hə, uzanıb orada, üz üstə. Biraz xəstə idi Bakıda, ne ola bu səndə, onu sudruğu qızat tutub çayda, çayda dayazdı, yəqin kömək olmayıb, boğulub oradadır. Meyit çaydan çıxarılaraq aidiyyəti üzrə təhvil verilib. Qeyd edək ki, iki uşaq atası olan Elşad Pənayev uzun müddətdir ki, epilepsiya xəstəliyindən əziyyət çəkirdi. Faktla bağlı araşdırma aparılır.